Einsteynin nisbilik nəzəriyyəsi gələndə, o vaxta qədər bilinən bir çox fundamental konseptin üstündən xətt çəkib gəldi. Bunlardan biri də zamanın nisbiliyi idi. Və bütün bunlar sadəcə iki prinsipin nəticəsində meydana çıxdı. 1. Fizikanın bütün qanunları sürətlə hərəkət edən, yavaş hərəkət etməyən bütün inersial sistemlərdə eynidir. İnersial, yəni bərabər sürətlə hərəkət edən. Təbii ki, hərəkət sürətinin fizika qanunlarının dəyişməsi onları qanun olmaqdan çıxarmış olardı. 2. İşığın vakuumda yayılma sürəti bütün sistemlərdə eynidir və təbiətdəki maksimal sürətdir. Hətta işıq mənbəyinin hərəkət sürəti belə işığın sürətini dəyişə bilməz. Müasir ölçmə texnologiyalarının köməyi ilə bu prinsip çox dəqiqliklə təsdiqini tapıb. İndi isə əsas məsələyə gələk. Arif yerdə qolunda saat gözləyir. Mustafa isə kosmosdakı kosmik gəmidə səyahətə çıxıb. Gəminin aşağı və yuxarı hissələrində güzgülər yerləşdirilib. Mustafa aşağı güzgüdən yuxarı güzgüyə lazer tutsa, işıq düz xətt boyunca bu trayektoriyada hərəkət edəcək. Hərəkətdə olan kosmik gəmidə bu eksperimenti etsək, Mustafa və Arifə görə işıq təbii ki, eyni yolu getməyəcək. Arif və Mustafanın ölçdüyü yollar uyğun olaraq işığın sürəti və keçən zaman müddətinin hasilinə bərabər olmalıdır. Nisbilik nəzəriyyəsinin birinci prinsipi Arif və Mustafanın işığın getdiyi yolu eyni düsturla ölçməli olduğunu, ikinci prinsip isə işığın hərəkət sürətinin həm Arif, həm Mustafa üçün eyni qalmalı olduğunu deyir. Belə halda Arifin ölçdüyü yolun daha uzun olması ancaq və ancaq onun saatında zamanın daha çox keçməsi sayəsində ola bilər. Deməli, kosmik gəmidə olan, ümumilikdə desək, Arifə görə hərəkət edən sistemdə baş vermiş hadisələr Arifin saatında daha uzun müddətdə baş verir. Daha böyük ölçülərdə isə bu, Mustafaya görə 1 illik səyahətin Arifə görə 5 il çəkməsi ilə nəticələnə bilər. Belə desək, Mustafa 1 ildə Arifin 5 il gələcəyini getdi. Bəs o Arifin 100 il gələcəyini getmək istəsə, o zaman gəminin sürətini daha da artırmalıyıq. İşıq sürətini keçmək mümkün olmasa da ona yaxınlaşmaq olur. Bu sürətə yaxınlaşdıqca zaman yavaşlaması daha da kəskin olur. Əgər hərəkət zamanı yavaşladırsa, biz niyə gündəlik hərəkətimizdə gələcəyə getmirik? Əslində gedirik. Sadəcə sürətimiz ömrümüz boyu bu effekti hiss edə bilməyəcəyimiz qədər çox kiçikdir. Bizim indiyə qədər düzəltdiyimiz ən sürətli kosmik gəmi Voyager 1 gəmisidir, hansı ki saniyədə 17 kilometr yol gedir. Voyager 1-də zamanın nə qədər yavaşladığını hesablasaq, yerdə keçən hər saniyədə Voyager 1-də cəmi 1.0000000016 saniyə keçdiyini taparıq. Çox görünmür. Amma hər halda əgər zamanınızı yavaşlatmaq istəyirsinizsə, sadəcə hərəkətdə olun. Bu barədə yaranmış suallarınızı şərhlər vasitəsilə soruşa bilərsiniz.